JCB'nin Bakıdakı nümayəndəliyi müasir infrastruktura malik 1800 kvadratmetr sahəni ihtiva edir və ofis məkanını servis mərkəzinə və şourumu birləşdirir. TGT Motors Baku istifadəçiyə xüsusi təyinatlı texnikanın və yük avtomobillərinin satışını və satışdan sonraki xidməti təklif edir. Böyük Britaniya biznesini burada, Azərbaycanda təşviq və təbliğ etmək, yüksək keyfiyyətli məhsulları bazara çıxarmaq üçün region üzrə tərəfdaşlarla əməkdaşlığı görməyə çox məmnunuq. JCB Böyük Britaniyada ən böyük özəl mühəndislik və istehsal şirkətləri biridir. Biz Britaniya brendlərinin geri qaytarılan ərazilərin yenidən qurulması prosesində iştirakını görməyə ümid edirik və Böyük Britaniyanın Azərbaycanla əməkdaşlığı üçün gələcək imkanları axtarmağa davam edəcəyik. Britaniyanın dövlət naziri TGT Motors Bakunu ziyarət edərkən mərkəzdə mövcud olan JCB-nin texnikası ilə tanış oldu. Dünyanın 4 qitəsində 800 ədəd dillərlə fəaliyyət göstərən Britaniya brendi eksklüziv olaraq Qafqaz miqyasında TGT Holding-in törəmə şirkəti olan TGT Construction Equipment-i təmsil edir. Böyük Britaniyanın dövlət nazirinin bizim diller mərkəzimizə səfəri TGT ilə JCB-nin etibarlı əməkdaşlığının daha bir təsdiqidir. Biz istifadəçiyə Azərbaycan miqyasında bir nömrəli Britaniya brendinin texnikasını və tam zəmanət xidmətini təklif edirik. Bu genişləndirmə bizə premium brendin texnikasını çatdırmaqla yerli infrastruktur layihələrinin həyata keçirilməsinə dəstək olmaq imkanını verdi. Yalnız ehtiyat hissələrinin pərakəndə satışı deyil, korporativ satışla məşğul olan TGT Motors Baku tikinti, yük və neft sektorunda aparıcı şirkətlərlə əməkdaşlıq edir.